3 sual 1 hədiyyə verilişimiz başladı. Verilişin sponsoru Bəhrəm Bağızadənin kitabları. 2 nəfər də tapmışam, deyəsən bacı qardaşlar. Gedik onlar da sual verik. Salam əleyküm, adınız nə idi? Rəhman. Nazlı. Aha, Nazlı ilə Rəhman. İndi sizə sual verici, o sual cavab verəcəksiniz. Sonra da sizə Bəhrəm Bağızadədən kitab hədiyyəsi verəcəyik. Deməli, birinci sualımız belədir. Qarpız meyvədir, yoxsa gilə meyvə? Meyvə? Meyvə. Qarpız meyvədir. Gilə meyvədir. Qarpız nə idi? Aa, yazmış. Hə, gilə meyvə idi. Adınız nə idi? Nazlı. Hə. Nazlı da birinci suala cavab verdi. Keçin ikinci suala. Aha, ikinci sual gəlir. Maraqlı. Deməli, bundan sonra super sualdır. Deməli, Azərbaycanla həmsərhəd olan ölkə Braziliyadır, yoxsa İran? İran, bəli. Özümüz özümüzü alqışlayın. İkinci sual cavab verdiniz. Özümüz özümüzü alqışlayın. İkinci sualda cavab verdiniz. Bu sual super sualdır. Cavab verən kimi Bəhrəm Bağızadənin kitab hədiyyəsi olursunuz. Super sual, super oyun. Axırıncı sual, bəli. Deməli, sual belədir. Ən balaca quş hansıdır? A variantı toyuq, B variantı kolibri. Ən balaca quş hansıdır? Nə? A variantı toyuq, B variantı kolibri. Kolibri. Bəli, super suala cavab verdiniz. Özünüz özünüzü yenə almışdınız. Üçüncü sualda cavab verdiniz və Bəhrəm Bağırzadədən super kitab hədiyyəsi qazandınız. Ya dahi şəxsiyyətlər haqqında olacaq, ya da ki, bir şəhər haqqında. Deməli, bu kitab Brüssel haqqında. Mikrofon düz qoyulur. Deməli, buyur. Bəhrəm Bağırzadədən gəlib, orada Rusçan yazıb. Brüssel bir şəhərdir, onun haqqında. Sonra maraqlı bir kitabdır, sıra-sıra oxuyarsınız. Sağ olun, görüşənə dək. Verilişimiz davam edir. Verilişimizin sponsoru Bəhrəm əminin kitabları. Kim də sponsor olmaq istəyir, mənə yazsın, birlikdə iş birliyi eləyik. Qabaqda da 4 nəfər var, gedik onlardan da soruq-sual eləyik. Salamlar sizə, salamlar. Sənin adın nədir? Afaq. Sənin? Afaq. Mənim Məsmə. Nə? Məsmə. Məsmə. Rüqayə. Rüqayə. Fay. Fay. İndi 4 nəfərə sual vericiyik sizə, 4-ümüzə də sual vericiyik. Sualı kim tapsa düşün, axırda sizə bir kitab hədiyyəsi vericiyik. İndi sual verin, 4-ümüzdən kim bilsə cavab versin. Deməli, birinci sualımız belədir. Bizi kim yaradıb? Allah, adınız nə idi? Rüqayə. Rüqayə birinci suala cavab verdi. Özünüz özünüzü alqışlayın, özünüz özünüzü alqışlayın. Birinci sualı tapdılar, indi keçin ikinci suala. Deməli, ikinci sualımız da belədir. Azərbaycanın paytaxtı haradır? Bakı şəhər şəhəridir. Afaq. Afaq bu suala da cavab verdi, yenə özünüzü alqışlayın. İkinci suala da cavab verə bildiniz. Onlar deyəsən kitabı məndən alacaqlar, onlar qazanacaqlar məncə. Deməli, bu sual biraz çətindir. Görüm, tapacaqsınız yoxsa yox. Adətən belə deyirlər. Yağış yağandan sonra nə çıxır? A. Göbələk, B. Banan. Göbələk. Göbələk, adınız neydi? Afaq. Afaq da suala cavab verdi. Yenə də Bəhrəm Bağızadədən kitab hədiyyəsi tutdular. Yenə özünüzü alqışlayın, yenə üçüncü sualına cavab verə bildiniz. Burada bir dənə kömək oldu. Nə kömək oldu? Baxdım, uşaqlar deyim, əziyyət çəkərdilər. Birdən yağışdan sonra göbələr çıxır, birdən günəş yiyərdilər. O, banan. İkinci variant banan idi. Hə? Banan bizdə bitmir, deyim, bilmirəm də. Mən göbələri bilirdim. Afrikaya getməmişəm axırda. Hə, hə, hə. Bəli, ona görə də Bəhrəm Bağızadan kitab hədiyyəsi tutdular. Deməli, ikinci kitabı da bizdən qazandılar. Təbrik edirəm, siz də kitabı qazandınız. Sıra-sıra hamınız kitabı oxuya bilərsiniz. Çox maraqlı kitabdır, dahi şəxsiyyət nizamı gələcək haqqındadır. Hələlik bu qədər, sağ olun. Aha, 2 nəfər tapmışam. Gedik onlardan sorğu-sual eləyik. Salam əleyküm. Bugün sizə sorğu-sual eləyəcəyik. 3 sual, 1 hədiyyə. Bəhrəm Bağızadədən kitab hədiyyəsi qazanacaqsınız. Birinci sualımız belədir. Göydən nə vaxt üç alma düşür? Nə vaxt olur ki, göydən üç alma düşür? Nə zaman baş verir? Nağıl bitəndə. Nağıl bitəndə nədir? Nağıl bitəndə. Əla, birinci suala? Roman. Roman cavab verdi. Əla, indi ikinci sualımıza keçək. Və sənin adı nədir? Elay. Elay ilə Roman. Roman birinci suala cavab verdi. Deməli, ikinci sualımız belədir. Kral ölsə, oğlu nə olar? Kral ölsə, oğlu sırası nə olur həmin anda? Kral. Bəli, bu da cavab doğrudur, amma kral cavabı da var. Ay, sağ ol. Bir nədə cavabı da var ki, yetim. Yəni ki, atası ölür, oğul da yetim olur da. Keçirik üçüncü suala, super suala. Deməli, üçüncü sualımız belədir. Görək, adın neydi? Elay. Elay tapacaq yoxsa Roman? Hansı tapacaq? Deməli, velosiped yarışıdır. Velosiped yarışında velosipedçi ikinci yerini keçəndə neçənci yer olur? İkinci yer. Yox.
Nesbet yaxşıdır. İkinci yer keçəndə neçənci yer olur? Üçüncü roman da bu sual cavab verdi. Və bəli, super sualda siz cavab verə bildiniz. Bəhrəm Bağızadədən kitab hədiyyəsi qazandıq. Özümüzü də alqışlayın. Roman, sən də alqışla. Bununla da beynikimiz sona çatdı. Sağ olun, salamat qalın. Görüşürüz.